Ağcabədidə Asan Həyat Kompleksinin fəaliyyətə başlamasından bir il keçir. Prezident İlham Əliyevin də iştirak etdiyi açılış tədbiri 2020-ci il iyunun 3-də baş tutmuşdu. Qeyd edək ki, kompleksin ərazisində Asan Xidmət Mərkəzi ilə yanaşı bir sıra xidmət sahələri də mövcuddur ki, bu da Ağcabədi ilə yanaşı Beyləqan, Zərdab, Ağdam, Şuşa, Füzuli, Cəbrayıl, Xocalı və Xocavənd rayonlarında qeydiyyatda olan 814 minə yaxın vətəndaşın həyatını asanlaşdırır. 16 iyun tarixində isə Asan Həyat Kompleksi vətəndaşların istifadəsinə verildi və bugünə kimi vətəndaşlarımız gündəlik olaraq müraciət edirlər Asan Xidmət Mərkəzinə və 132 mindən çox vətəndaş müraciəti qeydə alınıb Asan Xidmət Mərkəzində bu bir il ərzində. Eyni zamanda təbii ki, Asan Həyat Kompleksi isə buranın digər imkanları da yaradılıb vətəndaşlar üçün. Burada kinoteatr fəaliyyət göstərir, abad futbol fəaliyyət göstərir. Paintball sahəmiz var, açıq havada geniş parkımız fəaliyyət göstərir. Yəni, vətəndaşlar dövlət orqanlarının, özəl şirkət müəssisələrinin xidmətləri ilə yanaşı bu kompleksin istirahət, əyləncə imkanlarından da istifadə edirlər. Təbii ki, pandemiya şəraitinə uyğun fəaliyyətimiz davam etdirilir və ümumilikdə mərkəzlərimizdə 320-dən çox xidmət təklif olunur vətəndaşlarımıza. Ağcabədi Asan Xidmətinə 3-cü dəfədir bundan müraciət edirik. Hər dəfədə müraciətimiz çox tezliklə, səmərəli, rahat, çox inan ki, Respublikada əvəzi olunmayan bir təşkilatdır. Deyərdim ki, bu rahatçılıqlar. Dünən şəxsiyyət vəsiqəsinin dəyişdirilməsi ilə bağlı müraciət eləmişik. Bugün şəxsiyyət vəsiqəsini asanlıqla götürə bildik. Xidmət çox yaxşıdır, çox razı qaldıq. Birinci səfərdir burada oluruq. Şəxsiyyət vəsiqəmizin vaxtı keçmişdi, onu dəyişirik. Çox gözəldir, çox razıyıq. Yəni, əvvəl zamanlar bura açılmamışdan öncə digər bir neçə orqanlara yetmək lazımdır, idarələrə yetmək lazımdır. İndi hamısı burada həll olunur. Çox gözəl, razıyıq, təşəkkür edirik. Qeyd edək ki, hazırda Respublika üzrə 20 asan xidmət mərkəzi fəaliyyət göstərir. Cari il ərzində daha 7 asan xidmət mərkəzinin isə açılacağı nəzərdə tutulub ki, onlardan Bakıda 2 asan xidmət və 1 asan kommunal mərkəzinin açılışı planlaşdırılır. Həmçinin Gəncə və Sumqayıtda növbəti, Lənkəran, Salyan və Naxçıvanda isə ilk asan xidmət mərkəzləri inşa olunur. Bugünədək asan xidmət mərkəzlərinə 7 milyon 429 mindən çox vətəndaşın 44 milyondan artıq müraciəti daxil olub.